BMW Rastoddur, BMW maşın deyil deyənlər üçün qarşımızda bir M57 motor, 6 silindirli, düz silindirli 3000 kub həcmində bir dizel mühərrik var. Hal-hazırda kollektorunu təmizləyirik, yəni bunlar periodik olaraq təmizlənməlidir. Lakin botların yarısı yoxdur. Əvvəl yığılan dırnaq arası usta botların yarısını bağlamır. Burada bir variant ola bilər ki, usta ilk dəfədir açarla tanış olur. İkinci variant olur ki, əvvəlki Hüseynlik ya da əvvəlki sahibi ustanın pulunu verməyib, qatı qut edib. Ona görə usta da prinsipə düşərək botları boş bağlayıb. Və nəticədə yox. Baxmırlar maşına, sonra deyilər BMW maşındır. Bu vəziyyətdə maşın artıq 10.000 km sürülüb. Oha, bu çox. Bu vəziyyətdə bu ilə işləyib maşın. Havada durur. Kollektoru. Görə bizim nə sürprizlər gözləyir. BMW Rastoddur. Və Azərbaycanın məşhur dizeli görək effekt nə olacaq. İçində Allah bilir nə qədər qurum və ərqlər var. Salyarka da bütün üstü, yağdan çox salyarka da üstü. Bir dəhşət tutum yox, o hava çəkir. Kleri prosentör olar bu sarı yerlərini. Bağlayanda kleri görmək. Zil-zibil. İçin yansıqır o yerləri. Əsas məsələ buradır. Və burada elə bil ki, burada qara ərqlər var, görürsən. Qırıntıları görürsən, qara əp qırıntıları var ya, salyaka qırıntıları. O motorun içində onlardan çıxdı, motorun içində, yağın içində var idi. Azərbaycan. Sağ olasın. Şokta kaldı şimdi ağzım. Çıkar şoktanı. Belki bir 10 defa yumuşu o kadar. İçinden mazut çıkar. Böyle ilek de her. Şokta da. Değil mi adamlar? He? Adamlar değil mi adamlar? Termal var. Benzinle başka şeyler. Oradan benzin getir. Ama kırak değil. Bunun benzinle abi. Benzin kanka. Gelmez ki ya bak. Göç bol bol gelmez ki asırtık yani bol bol ya esliyim olmaz. Bak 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 sen maçtan önce saman döküme gelecek. Azərbaycan bir nömrəli BMW motorist. Bəli. Bəli. Təsəvvür edin bunu bağlamışlar. Havada dururdu yani ki. Detay olan şeydi bu. Belə bir şey, şlanqı dəyişdi, gördüyünüz kimi bax, əvvəl burada köhnə şlanqı yanacaq axtırdı. Yanacaq isə birbaşa salona müəyyən pis qoxular və quşa gəlməz halların başına... Diskomfort, hə? Diskomfort, hətta zəhərlənməyə qədər toksiki zəhərlənməyə baş verə bilərdi. Artıq peşəkar voltda çalışan ustamız həməsələrini həll elədi.